Salam, hörmətli izləyicilər, Qəbələ Xəbər informasiya proqramı efirdədir. Yer kürəsinin hərəkəti yeganə hərəkətdir ki, o heç bir fasilə tanımır. Elana görə də gün ərzində dünyada göydəki ulduzlar qədər saysız və hesabsız hadisələr, proseslər, hallar baş verir. Həmin hallardan, hadisələrdən, proseslərdənsə xəbərlər qaynaqlanır ki, onların ən aktuallarını məhz Qəbələ Xəbər informasiya proqramı sizlərə təqdim edir. Odur ki, ekranlara yaxın əyləşin. Sizə verəcəyimiz aktual xəbər və məlumatlar var. Öncə qısa xatırlatma. Hörmətli izləyicilər, biz istəyirik ki, siz bizimlə Qəbələ televiziyası ilə əməkdaşlıq eləyəsiniz. Yaşadığınız ərazidə bizim bir növ nümayəndəmiz olasınız. Orada baş verən hadisələr barədə operativ surətdə 099 399 0036 nömrəli telefonla zəng vurub televiziyamıza məlumat verəsiniz. İndi isə günün xəbər mənzərəsinin qısa xülasəsini təqdim etmək üçün sözü həmkarım Aydan Həmid qızına verirəm. Doğu kimi harda haqladı? Qonşu rayondan məlumat. Qəbələdə nə baş verdi? Fövqəladə halın təfərrüatları. Açıq qapıdan kimlər keçdilər? Qəbələ Dövlət Peşə Təhsil Mərkəzindən məlumat. Şən uşaqlar ciddi məkanda. Qəbələ Dövlət Tarix Bədii Qoruğunda tədbir. Sabah hava necə olacaq? Keçək təfərrüatlara. İrim yaslı fövqəladə hadisələr, hallar zamanı əhalinin təxliyə olunması, mülki müdafiə tədbirlərinin keçirilməsi çox aktual məsələdir. Elə bu mövzuda bugün Qəbələdə bir tədbir keçirilib. Gəlin, süjeti izləyək. Hava hücumu təhlükəsi, həyəcan siqnalı, bütün xəstələr təcili sığınacaqlar. Azərbaycan Respublikasının 2023-cü il üçün mülki müdafiə tədbirləri planı çərçivəsində 31 may 2 iyun 2023-cü il tarixlərində Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə İşinin Təşkili Baş İdarəsinin rəhbərliyi ilə Qəbələ rayonunda 20 miqyaslı fövqəladə hadisələrin nəticələrinin aradan qaldırılması zamanı mülki müdafiə orqan və qüvvələrinin idarə edilməsinin təşkili mövzusunda kompleks mülki müdafiə təlimi keçirilib. Əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstəsi qoyulub, ulu öndərin xatirəsi dərin ehtiramla yad edilib. Ardınca kompleks mülki müdafiə təlimi ilə əlaqədar Qəbələ Mədəniyyət Mərkəzində müşavirə keçirilib. Tədbirdə çıxış edən Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə İşinin Təşkili Baş İdarəsinin rəisi general-mayor Niyazi Zamanov fövqəladə hallar zamanı mülki müdafiənin əhəmiyyəti, mülki müdafiənin təşkili, idarə etmə orqanlarının qarşılıqlı fəaliyyətinin vacibliyini önə çəkib. Fövqəladə halların nəticələrinin aradan qaldırılması istiqamətində qarşılıqlı fəaliyyətin faydasından bəhs edib. Sonra kompleks mülki müdafiə təliminə start verilib. Təbiət insanları tez-tez sürprizlərlə qarşılayır. Elə belə sürprizlərdən biri də çəkiliş heyətimizin başına gəldi. Necə deyərlər? Yəni, Oğuz rayonunun Xaçmaz kəndində olarkən təbiət tərəfindən sürprizlə qarşılandıq. Gəlin, süjet izləyək. Oğuz rayonunun Xaçmaz kənd ərazisinə güclü dolu yağıb, yağıntı nəticəsində təsərrüfatlara ziyan dəyib və kənd daxili yollardan axan sel suları hərəkətə əngəl törədib. Qəbələ Dövlət Peşə Təhsil Mərkəzində açıq qapı və karyera gününün keçirilməsi artıq bir ənənə halını alıb, hər il bu tədbir keçirilir, bu ildə istisna olmadı və həmin tədbirdən süjetimiz var. Gəlin, izləyək. Qəbələ Dövlət Peşə Təhsil Mərkəzində Açıq Qapı və Karyera Günü adlı tədbir keçirilib.
Tədbirdə Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin rəhbərliyi, tələbələri, Qəbələ Rayon İcra Hakimiyyəti Başçısının müavini Əsayə Osmanova, Şəki Zaqatala Regional Təhsil İdarəsinin Qəbələ Təhsil Sektorunun müdiri Arifə Bayramova, Yeni Azərbaycan Partiyası Qəbələ Rayon Təşkilatının sədri Abil Ağasəfov, Qəbələ Şəhər 1, 2, 3, 4 və 5 saylı tam orta məktəblərinin müəllim və şagirdləri, həmçinin Vəndam qəsəbəsində fəaliyyət göstərən peşə təmayirli siniflərin şagirdləri, habelə Qəbələ rayonunda fəaliyyət göstərən şirkət və müəssisələrin təmsilçiləri iştirak ediblər. Öncə Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin direktoru Qalib Nəbiyev çıxış edərək tədbir iştirakçılarını salamlayıb və keçirilən tədbirin mahiyyətini açıqlayıb. Sonra tədbirdə iştirak edən tələbələr də çıxış edərək açıq qapı və karyera günü münasibəti ilə fikirlərini söyləyiblər. Tədbirin rəsmi hissəsinin ardınca Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin həyətində nümayiş etdirilən sərgiyə baxış keçirilib. Uşaqlar bizim gələcəyimizdir. Elə bax, buna görə də 1950-ci ilin 1 iyun tarixində Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası tərəfindən 1 iyun uşaqların müdafiəsi günü kimi, beynəlxalq, daha doğrusu uşaqların beynəlxalq müdafiəsi günü kimi təsis oldu. Bu münasibətlə Azərbaycanımızda, elə onun bir bölgəsi olan Qəbələmizdə də tədbirlər keçirilib. İndi bu mövzuda bir sujetimiz var, gəlin onu izləyək. İyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə Qəbələ Dövlət Tarix Bədii Qoruğu və Qəbələ Arxeoloji Mərkəzinin birgə təşkilatçılığı ilə uşaqlar üçün əyləncəli bayram tədbiri keçirilib. Tədbirdə Qəbələ Dövlət Tarix Bədii Qoruğu və Qəbələ Arxeoloji Mərkəzinin əməkdaşları, həmçinin Çuxur Qəbələ Kənd Tam Orta Məktəbinin kiçik yaşlı məktəbliləri iştirak ediblər. Qeyd edək ki, uşaqların bayram tədbirinin şən və mənalı keçirilməsi üçün Qəbələ Dövlət Tarix Bədii Qoruğu və Qəbələ Arxeoloji Mərkəzi tərəfindən hər cür şəraitin yaradılması təmin edilib. Uşaqlar əvvəlcə Qəbələ Arxeoloji Mərkəzinin sərgi salonuna baxıblar, sonra isə qoruğun əməkdaşları uşaqları öz xidməti otaqlarına aparıb və iş şəraiti ilə tanış ediblər. Qeyd edək ki, bayram tədbirində iştirak edən uşaqlar həmçinin tetralaşdırılmış qaydada böyük rollarını da ifa ediblər. Ardınca Arxeoloji Mərkəzinin həyətində uşaqlar üçün şən standart oyunu təşkil olunub. Az yaşlılar arasında sülh, dostluq və bərabərlik adlı 3 komandadan təşkil olunan oyunların nəticələrinin qiymətləndirilməsi üçün kollektiv üzvləri tərəfindən müsiflər heyəti yaradılıb. Sonda bütün hədəfləri uğurla dəf edərək qalib gələn dostluq komandası 1-ci, bərabərlik komandası 2-ci, sülh komandası isə 3-cü yerə layiq görülüb. Xatırladaq ki, Qəbələ Dövlət Tarix Bədii Qoruğunun direktoru Zahir Kərimov 1-ci yerə layiq görülən dostluq komandasına kuboku təqdim edib. 2-ci yerə layiq görülən bərabərlik komandasına müvafiq tətifi qoruğun elmi işçisi Mirazim Səmədov, 3-cü yerə layiq görülən sülh komandasına isə qoruğun bərpacı rəssamı Müşfiq Daşlıyev təqdim edib. Qeyd edək ki, həmçinin Qəbələ Dövlət Tarix Bədii Qorğunun direktoru Zahir Kərimov tədbirin ən kiçik yaşlı iştirakçısı Osman Rızazadəyə hədiyyə təqdim edib. Sabah artıq iyun ayının 3-üdür. 3 iyun tarixində həm ölkəmizdə, həm də bölgəmizdə hava şəraitinin necə olacağı əlbəttə hər birimizi maraqlandırır. Odur ki, gəlin, hava proqnozunu izləyək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Proqnozlar Bürosundan verilən məlumata görə, İyun ayının 3-də Bakıda və Abşeron yarımadasında hava qismən buludlu olacaq, yağıntı ehtimalı 5%. Sutkanın gecə saatlarında 21, gündüz saatlarında 29 dərəcə isti olacağı gözlənilir. Qəbələyə gəldikdə isə burada hava qismən buludlu keçəcək, yağıntı ehtimalı 24%-dir. Sutkanın gecə saatlarında 17, gündüz saatlarında 27 dərəcə isti olacaq. Beləliklə, hörmətli izləyicilər, Qəbələ Xəbər İnformasiya proqramının daha bir buraxılışı başa çatdı. Sonda hər birinizdən xahiş.
Beləliklə, hörmətli izləyicilər, Qəbələ Xəbər İnformasiya proqramının daha bir buraxılışı başa çatdı. Sonda hər birinizdən xahiş edirik ki, Qəbələ Televiziyasının YouTube kanalına abunə olun. Verilişlərimizi izləyin. Onları bəyənin və onlar barədə rəylər yazın. Hələlisə sağ olun, salamat qalın.